Mən bəzi fikirlərə istərdim ki, biz o iqtisadi məsələlərə başlamamışdan müzakirəsində bir neçə fikrimi bildirim. Bugün dünyada istəyirlər ki, belə bir fikir formalaşdırsınlar ki, güya ki, bu seçkilər, bəri başdan kölcə salmaq istəyirlər ki, güya ki, bu seçkilərdə müxalifət iştirak eləmir. Bu çox yanlış və Azərbaycan dövlətçiliyinə ən böyük zərbələrdən biridir. Mən başa düşmürəm, bu müxalifət ştampını kimin üzərinə kim vurubdur? Burada biz nəyik? Dövlətin heç bir qolunda iştirak eləmirik, parlamentdə iştirak eləmirik. Amma mənəvi haqqımız var iştirak eləmək. Amma bizi yaxın buraxmıblar, iştirak eləməmişik. Yaxşı, bizim adımızı gətirib, biz müxalifət iştirak eləmir deməklə Azərbaycanda bu seçkilərə kölcə salmağın heç bir əhəmiyyəti yoxdur. Bugün yoldaşlar dedi, Azərbaycanda belə deyək, hakimiyyətin daxilində örgədilmiş bir qrup insanlar Avropanın küsələrinə səpişiblər. Gedirlər ora. Axşamacan bizi təhqir edirlər. Kimi təhqir edirlər? Ölkənin birinci şəxsini, Hafiz Hacıyevi. Mən nəyinizi yemişəm, ay cəmat? Ay orada oturan qardaşlarım, mən sizin nəyinizi yemişəm? Yoxsa sizin malınızı yeyənlər qalıb qıraqda. Görün, üçüncü bir adamın adı çəkilirmi? Niyə çəkilmir? Bu ölkədə bəyən bir nəfərdir? Yox, bu Azərbaycan hökumətinin daxilində olan mənəvi cəhətdən satqın insanlardır. O, xaricdə, Avropada oturan, o, bizim şəkillərimizi iki nəfərin şəkilini aparıb yapışdıran insanlara Azərbaycan hakimiyyətində oturanların balaları aparıb maliyyələşdirir. Kley onları alıb verir. Bu məsələlər ciddi məsələlərdir. Bizə söylürlər, Qudrət bəy dedi, nə olubdur bu? Dünyanın beyin mərkəzləri, Azərbaycanı istəməyən, Azərbaycanda təxribat törətmək, Azərbaycanda çevriliş etmək. Özləri də səmi deyirlər ki, biz Azərbaycanda dövlət çevriliş edəcəyik. Yaxşı, Respublika prokurorluğu hara baxır? Onun biri nümayəndəsi olubdur. Mən adını çəkmək istəmirəm. Utanıram onun adını çəkməyə. Özü getdi bir rayonda bir təxribat törətdi ki, özü gündəmdə qalsın. Bu tamamilə bambaşqa bir mövzunun söhbətidir. Buna nə ehtiyac var ki, bu özü gündəmdə qalmaqdan ötəri bu cür əxlaqsız hərəkətlər əl atırlar. Təbii, bu çıxışdan sonra bilirəm, daha da güclü şəkildə bizim üzərimizə hücumə keçəcəklər. Amma buna yol vermək olmaz. Respublika prokurorluğu, hörmətli Əli müəllim, siz hökumətdə mavinsiz, niyə tələb eləmirsiniz ki, həmin adam Respublika prokurorluğunda niyə qovulubdur? Çıxarsınlar, xalqa izah eləsinlər ki, bu adam nəyin əsasında qovulubdur? Xalq da bilsin ki, bu adam maşennikin biridir, ya üzr istəyirəm, başqa cür bir insandır. Bu, Azərbaycana gedib, Avropada oturub, Fransada oturub, belə deyək, Hitlerin nəvəsi, bu Almaniyanın prezidentinin o baş naziridir, nədir, onun yanında oturub, Azərbaycanın da dövlət çevriş etməsilər. Bunu eləyənlər hamısı Azərbaycan hökumətinin içində olan məmurlardır. O məmurlardır ki, bugün ölkə başçısını görəndə kostyumların, qabağının düymələri ikisidirsə, dördünü də bağlayırlar, hələ girəndə yaltaqlar, çıxanda da deyirlər ki, bilsən nətədə, əlləri də belirlər. Bax, eləyən odur. Bax, buna son qoymaq lazımdır. Təbii, biz bunların hamısına zaman-zaman münasibətimizi bildirəcəyik. Bugün Azərbaycanda iqtisadiyyatı inkişaf etdirməkdə böyük işlər görülübdür. Bunu heç kim dana bilməz və bunu danmaq da vicdansızlıqdır. Amma gəlin görək, bu iqtisadi inkişafı durumuzdan məmurlar kimdir? Azərbaycan hakimiyyətinin içində olanlar insanlardır. Necə olur ki, sahibkara verilən pulun 30%-ını bəzi adamların adını, biri nə biləm, şapka mamiyyət deyirlər, birilər nə deyirlər, elə deyir, ver 30%-ını, 100 min verdin, 30 min çək keçir buraya. Niyə? Ölkə prezidenti dəfələrə deyib ki, siz gedib bu sahələrdə düzgün işləyin. Gəlin görək, əməl eləyirlərmi? Eləmirlər. Niyə gedib düzgün çatdırmırlar bu məsələləri? Sahibkarın, əgər biz iqtisadiyyatı inkişaf etdirmək istəyiriksə, biz gedib sahibkarın qapısına niyə kubiklə hörürük? Niyə bunu düzgün demirlər dövlət başçısına? Niyə dövlətin içində olan bəzi məmurlar, bizim hörmətli Əli müəllim, prezidentin köməkçisi o günləri çox gözəl bir çıxış elədi və müraciət elədi ki, mövqeyinizi bildirin. Hökumətin daxilində olan insanların bir zəci mövqeyi bildirmiş. Ona görə şamsının balları xaricdə, Londonda, nə bilim, Amerikada, obisi dövlətlərdə səpələniflər, bir zəci gedib o bizim şəkili vuranı, yapışdıranı orada sadə cırıb tullamış. Biz qınaq obyektlərə tüşkəllik. Yaxşı, Azərbaycan hökuməti haradasa məndə olan məlumatlara görə neft fondunun hesabına 5 mindən artıq tələbə oxudur xaricdə. O tələbələr haradadır? Azərbaycan məmurlarının xaricdə əxlaqsızcasına belə deyək, evladları, nə bilim o üçüncü, dördüncü, onu mən demək istəmirəm, insanlardan olan evladları, niyə biz gedib orada dövlətə təsbih keçdiyi eləmir? Ona görə də Azərbaycan iqtisadiyyatı inkişaf etsə də Azərbaycan hakimiyyətinin daxilində dövləti istəməyən o qədər nazirlər var ki, adba çəkməklə qurtarmaq olmaz.
Bu Azərbaycan dövlətinə xəyanətdir. Azərbaycan dövlət başçısına xəyanətdir. Dövlət başçısı nə məsələni bilib onu qəti vaxtında zamanında həll elibdir. Amma belə bir narazılıq yaradırlar. Ondan sonra deyirlər ki, iqtisadiyyatımız inkişaf edir. İnkişaf edir, bir nəfərin hesabına inkişaf edir. Yaxşı, iqtisadiyyatımızda əgər banklarda bu cür vəziyyət varsa, banklar verdiyi pulu 50%-ni, 30%-ni geri alırsa bu sahibkar nə eləsin? Sahibkarə nəzarət edən də yoxdur. O pulu verirlər sahibkarə. Sahibkarın da bəziləri aparır, nə bilim, oğlu nə vaxtsa tutulub onu verir, prokuratur işlərinə qutarır. Pol məhkəməsinə verir, Allah üçün bizim məhkəmələr də meşələrin ağzını açıb elə bir deyirlər ki, axşamda yax görək, harada nə vaxtda olacaq. Elə adamlar var ki, axşam evinə gedəndə pul aparmasa, elə nazir var ki, axşam evinə gedəndə pul aparmasa, arba deyə buraxmır. Ona görə də bu məsələlərə son qoymaq lazımdır. Dövlətin təsirini kəsmək lazımdır. Dövlət başçısına kömək eləmək lazımdır. Sabah mən prezident olacağım, mənə də kömək eləməyəndən sonra mən nə eləməliyəm? Bir nəfər nə eləməlidir? Nə eləməlidir? Biz nə tədir? Hər şeyi bir nəfər üstə fokuslaşdırmaq lazımdır. Ona görə də bu suyni yaltaqlıq məsələsi Azərbaycan hakimiyyətinin içindən götürülməlidir. İçimizdə o qədər naxələf məmurlar var ki, hamısı ölkə başçısının ünvanında yüzlərlə sözlər danışır və pas verirlər. Xaricdəkilərin hamısına o faktları verən içimizdə olan məmurlardır. Ona görə ki, nə qədər ki, bu cür insanlar var, Azərbaycan iqtisadiyyatı yaxşı inkişaf eləməyəcək və elə belə, o bir nəfərin hesabına qurulan iqtisadiyyat istər-istəməz bu siyasi savadı olmayan bəzi məmurlar heç bir o təəssüf keçdiyi yoxdur. Bunlar komissiya fikrində deyərə görək nə qədər pul yığaq ki, xaricdəki villalarımızı sayın artıraq. Bununla da Azərbaycanı inkişaf etdirmək olmazsa. Hörmətli seçicilərim, mən qaldığım yerdən başlamaq istəyirəm. Qoy bizə baxan Avropadan olan o bəzi dostlarımız, yoldaşlar görsün ki, bu üçüncü seçicilərdə əsl müxalifət iştirak edir. Onların qartalmış insanları gətirib özlərinə Azərbaycana sırmaq istəməsini heç vaxt biz imkan verməyəcəyik. Bu bir mənalı şəkildə siz onlara qoyduğunuz sərmayələr batacaqdır. Onlara nə qədər siz oradan versəniz, biz də buradan onlara qarşı çıxacaq. Azərbaycan dövlətinin bizi kimi evlatları var və gələcək və məni kimi prezidenti var. Sizin o himayə etdiyiniz insanların hamısı zaman gələcək ilə meydanlarda asılacaqdır. Ona görə də bu dövlətə bu qədər xəyanət eləməyə heç kimə biz imkan verməyəcəyik. İstər hakimiyyətin daxilində olan satqınlara, istərsə də xaricdən maliyyələşən satqınlara. Bu dövlət bizimdir. Bu dövləti qoruyub saxlamaqdan ötəri biz canımızı vermişik, qanımızı vermişik. Verməmişik ki, dövləti qurmayanların hamısı gəlib bugün Azərbaycan hakimiyyətini dağıdırlar.